Oradan kessen Gürcistan'a. Orada gömreği de bir Ermeni işleyir. 11 ara şahit Erzasal yazıldı, uzaklaştırmışlar. Yine de ayrım gelip Türk-Azerbaycan maşine oraya giren kimi gömreğe çok önceler. Yani yanacak çenlerine bakır, mora bakır. Axır ki el istiyor ki terme yazılır. 2000 lari, 3000 lari terme yazılır maşınlara. Yani ki o da el irarsa 1000 dolara terme yazılır. Gözü götürmem. Bu sözler el birliği eləyib, şikayet eləyib, yani bunu... El birliği şikayet eləyib, bir ara, bir arası 5-6 ay bundan qabaq el birliği şikayet olundu, o Erməniyə görə bir 3-4 dənə maşına dalda irənci cərmə yazdırmışdı. Onu uzaqlaşdırmışlar oradan, gömrükdən, bir 2 ay oralarda olmadı, yani həqiqətən mən özüm də görmədim. Yani hayda el olur bir dəfə, iki dəfə keçirəm o qapıdan. Yine bu yaxınlarda mən bu reis gələndə aynı 28-ci gəlmişəm keçənə. Oradaydı görmüşəm. Sana keçirib, yani qoşu Gürcistana keçirib, transit gedib gəlir Türkiyə. Çox vaxt gələrkən o yolu istifadə edirik. Qoşu Gürcistanda ya bizim Azərbaycan nömrəsi deyil, Türkiyə nömrəsi deyil. Yani onun qayları yol polisləri çox incidirlər. Yani Türk nömrəsi, bizim Azərbaycan nömrəsi güclü cərmələr yazırlar. Yani xahiş edirəm lazım olan qurumlardan səs versinlər, bu işlə məşğul olsunlar, tədbir görsünlər. Çox incidirlər. Gürcistan polisi Azərbaycan nömrəsini görən kimi, Türkiyə nömrəsini görən kimi güclü cərmələr yazırlar heç nədən. Yəni səbəbsiz yerə. Səbəbsiz yerə naxalini saxlatdığı cərmə yazırlar, incidirlər. Gürcistan polisi. Siz nə irad bildirirsiniz, nə deyirsiniz misal üçün? Biz irad bildiririk, bizə yəni ki, qulaq asan yoxdur. Deyirsiniz mi ki, biz həmişə sizə dəstək olmuşuq, qazımızı istifadə edirsiniz? Onlar hamısını yaxşı bilirlər. Yəni, incidirlər də bizi. Bir sözlə, gözləri götürmür. Türk nömrəsinin, Azərbaycan nömrəsinin gözləri götürmür. Yəni, erməni ola bilərmi həmin o polislər sizi saxlayan? Var mı ehtimal ki, erməni? Var, ermənilər də var. Çoxsa elə ermənilər olur o polislər üçün. Əsas hansı zonalarda daha çox ilişirlər? Hansı şəhərlərində Gürcistan? Əsas Gürcistan hansı şəhərlərində ilişirlər? Vaxtabanda ilişirlər bu Tiflis keçib gedəndən sonra üzü Batum tərəfi gedəndə. Batumda Kutaisi də, üzü Batuma tərəf gedəndə, Politidə, yəni o yollarda çox ilişirlər. Bu cəbhədə gərginlikdən sonra siz ölkə xaricində olubsunuz bu müddət ərzində? Bəli, cəbhədə bu ayın 12-si idi, desə səhv eləmirəmsin, müharibə başlayan vaxtı mən özüm Türkiyədə. Ondan sonra gəlmişəm, yolu gəlmişəm, saxsala baxçılıq olur, heç bir problem də görməmişəm. Lazım olan orqanlar o işin üstündə işləməlidir ki, biz də gəlir gəlir, biz niyə görə incidməlidir, biz də bu ölkəmizə, vətənimizə xeyir üçün gəlir gəlir, gəlir nəsə yük gətirir vətənimizə, vətəndən yük aparır, daşımaçılıq işi ilə məşğul olurlar bizlə.